FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin rəsmi açılış oyunlarının biletləri iyunun 15-dən Park Bulvar və Metropark alış-veriş və əyləncə mərkəzləri, Halkbank Neftçilər filialı və Baxeli Nizami 83 ünvandakı müştəri xidmətləri mərkəzində satışda olacaq. Sentyabrın 22-si saat 19:30-da Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək açılışa qatıl və dünya şöhrətli ulduz Jennifer Lopez'in canlı ifasını izlə. Ətraflı məlumat üçün 055 515 2012 mobil 480 36 90 şəhər nömrələri ilə əlaqə saxla və çempionatın 3w.fifa.com-da yerləşən rəsmi səhifəsinə daxil ol.